Xeyir olsun. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 92, 91, 170 marşrutlarından 200-250 metr məsafədə yolun 95%, 100% demək olar qapının ağzına qədər asfaltdır. Gördüyünüz kimi həyət yanı sahəsidir, bağı, bağçası, ev 3 otaqlı, tam təmirli, gir, yaşa vəziyyətində olan bir evdir. Nəzərdə çatdırım hörmətli izləyicilər, ev birbaşa Zahazarın içindədir, işıqlı evdir, şəxsi tikili bir ev olub, yenidən təmir olunub, satışa çıxardılıb. Həyətin rahat bir maşın daxil olur. Əlavə bağı, bağçası, oturub istirahat eləmək üçün bax belə bir yaşıllıq salınıb, evin o tərəfi də açıqdır, ev tam işıqlıdır, havalanmaya uyğundur, 6-7 daş kürsü də inşa olunub, demək, bax, kombisi qoyulub. Hazır, aparatı, su çəni qoyulub ehtiyatçı, motor qurulub, bütün nə varsa artıq əşyalarda tam rahat evin içine yığırsınız. Yəni nə varsa qaydasındadır hörmətli izləyicilər. Evin həyətin ürək açandırsa, evin içi də ondan da gözəldir. Keçən indi evin içinə baxaq. Ev çox gözəl, səliqəli, səhmanlı bir evdir. Gəlin baxın, özünüz də bəyənəcəksiniz. Bir də əlavə olaraq qeyd ki, obyekt istəyən olsa oradan da qapı aça bilər. Bax oradan bir dənə də obyekt aça bilərlər. Baxın baba hə o hissədən. Hər tərəf Bir dənə rahat düz yola bir obyekt aça bilərsə məhəllə üçün çox gözəldir. Girən kimi bizi geniş dəhliz qarşılayır. Evin görsünüz bax açıq abolardan, ağ qapılardan istifadə olunur. Gəldin, girdin, bəyənildi bir şey yox. Yəni bu ev çıxılası ev deyil, keçiləsi də ev deyil. Mətbəx mebeli qoyulub, hazır. Görsünüz, kombilər qoyulub. Pərdələr asılır. Bir dənə raşotkalar qalır. Hardasa 12-14 kvadrat mətbəxi. Normaldır, yaxşıdır. Bu da 14 kvadrata yaxın. Bir yataq otağıdır. Gördüğünüz kimi, bax 2 metrlik, bax belə, böyük. 2 metrdir, bu hardasa 1 metrdən neçə sant olurdu. O birlər amma 2 metrdə hardasa. Hazır kombi aparatı qoyulur. Aksesuarlar hamamın içində. Buxarı asma tabanla yığılıb. Baxın padbisini o. Şimdi düz tut. Burada bir tane de yine yataq otağıdır. Pencerlerden tam rahat evin içine ışık düşür. Ev havalı, ışıklı evdir. 2 metrli aksesuarı koyup kombinin. Aksesuarda görürsünüz hörmətli izləyicilər. Sonda burada keçirik qonaq otağına. Qonaq otağında görürsünüz qəşəng. Filiset koyulur. 2 metrdən çox, yenə deyirəm, kombisinin aksesuarıdır. Yəni hər şey qaydasında. Pərdələr asılıb, lüstrlar vırılıb. Evə nə lazımdır? Bir dənə əşya götür, gəl gir evin içinə. Başqa nə lazımdır, hörmətli izləyicilər? Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da seç, al, əmlak səhifəsinə daxil olursunuz. Orada istədiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasınız. Zəvra zaman sənəd, bələdiyyə arxivi ilə, araşı ilə, qanunu bələdiyyə sənədidir. Kutusu almaq mümkündür. Qiymət 115.000 start qiymətdir. Real alıcı olsa, gəlin sahibi ilə görüşdürək, rahat danışın, alın, girin evin içinə. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah alana da xeyir versin, Allah satana da. Amin.